Bakı BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasına tam hazırdır. Artıq bu istiqamətdə bütün məsul qurumlar tam hazırlıq vəziyyətinə gətirilib. İlk dəfə olaraq paytaxt Bakı 10 gün ərzində 80 minədək ziyarətçini eyni tədbirdə bir araya gətirəcək. Bu da Bakıda mövcud infrastrukturun fəaliyyət sxeminin COP29-a uyğunlaşdırılması deməkdir. Nəqliyyatın hərəkətində maneələrin qarşısının alınması istiqamətində şəhərin müxtəlif prospekt və küçələrində KOP 29 zolaqları təşkil edilib. Həmin zolaqlarda sadəcə KOP 29 nişanlı avto nəqliyyat vasitələri hərəkət edəcəklər. Həmin e, tədbir müddətində baytaxtın müəyyən istiqamətlərində e, post nəzarət postları qurulacaq. Yəni bu postlar ümumilikdə sərt məhdudlaşdırma və ya qapanma tədbiri deyil, sadəcə hansı ki nəqliyyat vasitələrinin aytaqda fasilələrlə zərərət olduğu təqdirdə və bir-bir buraxılması -bir təmin olunacaq Bakı Dövlət Yol Polisi İdarəsi əhaliyə xəbərdarlıq edib. Məhdudiyyət tətbiq olunan yollarda hərəkət edən sürücülər diqqətli olmalıdırlar. Ofisələr və prospekt istiqamətlərinə şəxsi nəqliyyat vasitəsilə değil, ümumi istifadə olunan nəqliyyat vasitəsinə, yəni ictimai nəqliyyata üstünlük vermələrini xahiş edirik. Ümumilikdə yol hərəkətçilərindən xahişimiz və tələbimiz ondan ibarətdir ki, qaydalara düzgün şəkildə riayət etsinlər və xüsusilə də tədbir üçün, yəni kopsolaqları üçün ə ayrılmış suvaqlara digər nəqliyyat vasitələrinin bilisik ki hərəkəti qadağandır həmin suvaqlara daxil olmasınlar daxil olduqları təqdirdə barilərində qanunauyğun tədbirlər həyata keçiriləcək Ziyarətçilərin rahatlığını təmin etmək üçün hava limanı, dövlət sərhəd xidmətinin viza tələblərinin sadələşdirilməsi tam hazırlıq vəziyyətinə gətirilib. COP29 tədbiri ilə bağlı ölkəyə gələn xarici vətəndaşların hava limanında sürətli keçidinin təmin edilməsi üçün tədbirlər görülüb. COP29 tədbirinə gələcək qonaqlar, COP29 tədbiri əməliyyat şirkətin işçiçilər tərəfindən qarşılanacaq. Xüsusi nəzarətə tutulmuş keçiz yolaqları ilə sərhədzadə kabeləna göndəriləcək. Sərhədzadə komandanlığın hərbi qulluqçuları qanunla nəzarət tutulmuş tərcibədə sürətli bir zamanda sənədlərin yoxlanışı, copy 9 vizası ilə gələn əجنə vətəndaşlar üçün 45 saniyə, Azərbaycan vətəndaşları üçün 30 saniyə müddətində rəsmiləşdirədölə sərhəddən buraxılması təmin olunacaq. Ölkəmizə gələn ziyarətçilərin, konfrans iştirakçılarının bütün suallarına cavablandırmaq və xidmət səviyyəsinin yaxşılaşdırılması istiqamətində COP29 çağrı mərkəzi də istifadəyə verilib. Tədbirlə əlaqədar hər hansı sualı olan şəxslər COP29-un rəsmi internet səhifəsi üzərindən canlı chat, WhatsApp və Telegram üzərindən birbaşa əlaqə və ya yerli zənglər üçün ödənişsiz olan ulduz 10 29 20 nömrəsindən zəng edərək məlumat ala bilərlər.